Azərbaycan əhalisinin sayı açıqlanıb. Dövlət Statistika Komitəsindən verilən məlumata görə ilin əvvəlindən ölkə əhalisinin sayı 2781 nəfər artaraq iyunun 1-nə 10.179.147 nəfərə çatıb. Əhalinin ümumi sayının 52,9%-ni şəhər, 47,1%-ni kənd sakinləri təşkil edib. Bu ilin ilk 5 ayında Ədliyyə Nazirliyinin qeydiyyat şöbələri tərəfindən 23.387 nigah və 6.323 boşanma qeydə alınıb. Ötən ilin müvafiq dövrü ilə müqayisədə əhalinin hər 1000 nəfərinə nigahların sayı 4,6-dan 5,6-ya qədər artıb. Boşanmaların sayı isə azalaraq 1,6-dan 1,15-ə düşüb. Cari ilin yanvar-may aylarında 28.098 ölüm qeydə alınıb. Ötən ilin müvafiq dövrü ilə müqayisədə əhalinin hər 1000 nəfərinə ölüm səviyyəsi azalaraq 7,7-dən 6,8-ə düşüb.